Salam dostlar. Bugün Brawl Stars oynayırıq və Brawl Stars'a girək. Brawl Stars'da təxmin eləyin bu karakterini təxminən neçə eləmişəm? Təxmin eləyin. Elədiniz. İndi isə görün. 1989. Yəni dostlar, təxminən bir 2 mas deməkdir də bu. Və yanında bir də dostum var, Zahdinho. Zahdinho da yaxşı oynayır. Baxın. Beləncə. İnsə dostlar, oyunumuza başlayaq. Hazır bastım. Və dostlar, görək. Görək, ola biləcəyik. Məncə təxmin edirəm bax 2 mas olacaq. Bax, inanmırsınızsa bax, indi görəcəksiniz də 2 masdır. Çünki mən normalda bir son masda həmişə bir dəfə ya uduzaram, ya 2 mas eləyərəm. Elənsi bir şeydə aksiliklər olar. Mən də ona görə təxmin edim 2 mas dedim. Bəzən 3 mas olur, indi şans əsərdir 2 idi. Burada ay da öldürdü ki mən. Yaxşı, bir şey olmaz dostlar. Oynayaq. Zahdinho oynayır, hələ də ölməyib, yəni halal olsun. O da dostlar, yəni siz deməyin ki, yəni dollar ödəyib açıb, yox, əslində həmin o karakter dollar ödəməyib. Kutudan çıxarmışdı, yəni sizə dediyim kutulardan çıxarmaq şansı var yəni. Hələ bastı kutuda, hə, gördü ki 10 yazdı, hə, biraz astı, bir də kostüm çıxdı, ardından bir də parladı, karakterim verdi. Yəni də dostlar, çox yaxşı bir şanslı adamdır. Burada, ay da öldüm ki. Neyse, bir şey olmaz. Görək. Və 1995 kupa. Tekrar oynaya bastım ama basmadı o. Bir şey olmaz. Çünkü tekrar oynaya basanda bəzən çox güclü adamlar gələ bilir dostlar. 750 kupa da oldu Zahdinho. İndi isə dostlar, yeni oynamıza başladıq. Görək, baxın 1995 kupaya. 2000 kupaya son mas. Bax, bu son mas olmalıdır mütləq. Aha, bax, botlar gəldi. Çox yaxşı. Əla, super. Dostlar, görək. Vurun. Hə, öldürdün. İndi gedək dostlar. Gedək, biraz buralığa gedək. Simgə ataq. Dostlar, sizdə əgər siz oyun içərisində şeylərə basmaq şeydə nə idi o, narahat eləyəndə siz ona basın. Yəni simgələrə basmaq olmurdu onda. Yəni indi məndə şeydir, əlim alışıqdır deyənə, yəni tez şey eləyəmirəm, basmıram. Yəni oyun içərisində savaşıram yəni. Əvvəl savaşıram, sonra axırda dislike atıram ya da ki oyuncunun öz şeyini atıram. Sevincli şey. Bax, takım sayısı 3. Hə, hesablaşmaya qala. Hesablaşma! Sonunda elədim. Sonunda 2000 kupa və ay da öldüm. Neyse, bir şey olmaz. Amma hesablaşmadır da dostlar. Aha, Zahdinho da təbrik eləyir mən. Deyir ki, sonunda 2K elədik. Aksesuarın basına təbii havalı şey elədi. Məncə yaxşı oynayır. Sizə də indi oyun qutarandan sonra 2000 kupa animasyonu eləyəndən sonra, hə, sağ ol. 2000 kupa animasyonu eləyəndən sonra sizə də göstərəcəm onun hesabını. IC'sini də verəcəm və siz də şey eləyin. Onun hesabına arkadaşlıq sizə eləyin, göndərin. Çox yaxşı oynayır, yəni pis oynamır. Və öldü. Ayda mən qalmışam. Aha, girin bura. Oh, iki yerə bölündü Emzin sprey. Və ayda öldü. Ama və 2K 2002'lik və sonunda dostlar 2000 kupa bu. Çox yaxşı. Və prestij 2 bul. Çox yaxşı idi dostlar. Çox yaxşı bir maç idi və Zahdinhoya da çox ürəkdən təbrik edirəm. Çox yaxşı oynadı. Mənə çox kömək elədi, yardımcı oldu. 750 kupaya da ələnc kası belə. Bana bulaşmayan deməli. Bana bulaşmayın. Görürsünüz, çox yaxşı bir ünvanı var üst prestijdə. Və gördüyünüz kimi dostlar, hesabını da göstərim. Beləncə 7 Brawl ID'si 25.419 kupadır. 2 prestij eləyib belə-belə. Və dostlar, salamat. Özünüzə çox yaxşı baxın. Kanalıma da like atıp abone olmayı unutmayın. Bye bye.